İnflyasiya aşağı səviyyədə olsa da, bəzi hallarda süni qiymət artımı da müşahidə olunur. Bunu Prezident İlham Əliyev sosial-iqtisadi sahə ilə bağlı keçirilən müşavirədə bildirib. Dövlət başçısı müvafiq qurumlara istehlak bazarına daim nəzarət etməyi tapşırıb. Baxmayaraq ki, inflyasiya aşağı səviyyədədir, ancaq bəzi hallarda süni qiymət artımı da müşahidə olunur və bu məsələ ilə bağlı müvafiq qurumlar ciddi məşğul olmalıdırlar. Mənə məlumat verilən kimi dərhal göstərişlər verilir. Yəni, istehlak bazarına daim nəzarət olmalıdır. Çünki burada kartel sövdələşmələri də istisna deyil və əlbəttə ki, biz süni qiymət artımına yol verə bilmərik. Çox ciddi nəzarət mexanizmi olmalıdır və bu sahə daim diqqət mərkəzində olmalıdır.